İki il öncə öz evində cəsədi tapılan keçmiş məhkumun qətli ilə bağlı bəzi təfərrüatlar məlum olub. Onun kim tərəfindən və niyə öldürdüyü ilə bağlı ətraflı məlumatı az sonra təqdim edəcəyik. Saat 20 buraxılışı efirdədir. Anonslara nəzər salıq. Xarici İşlər Nazirləri 3+3 formatında Tehranda bir araya gəlir. Müzakirə olunacaq məsələlər açıqlandı. Avropa İttifaqı çətin durumda. Yaxın şərqdəki münaqişə qaz kəmərlərinə qarşı təxribat ehtimalını artırır. Evinə qonaq kimi çağırdığı həbsxana yoldaşını qulluqçuya çevirdi. Keçmiş məhkumun dəhşətli qətli ilə bağlı təfərrüat məlum oldu. İndi isə təfərrüatı ilə. Sabah Tehranda Xarici İşlər Nazirləri səviyyəsində 3+3 formatında görüş keçiriləcək. Oktyabrın 23-də Tehranda baş tutacaq 3+3 formatında görüş Azərbaycan, Türkiyə, Rusiya, İran, Ermənistan və Gürcüstan Xarici İşlər Nazirləri səviyyəsində keçiriləcək. Görüşdə regional məsələlərlə yanaşı Azərbaycan-Ermənistan arasında sülh danışıqları da müzakirə mövzusu olacaq. Qeyd edək ki, Rusiya Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Mariya Zaxarova, Sergey Lavrovun oktyabrın 23-də Tehranda danışıqlarda iştirak edəcəyini təsdiqləyib. Davam edirik. Qərbi Azərbaycan icması Fransa və Ermənistan arasında hərbi yardımla bağlı imzalanacaq sazişin ciddi narahatlıq doğurduğunu açıqlayıb. İcmanın yaydığı bəyanatda bunun Azərbaycana qarşı düşmənçilik olduğu qeyd edilib. Eyni zamanda hərbi yardımın bu ölkədə revanşizmin güclənməsinə, regionda gərginliyin artmasına səbəb olacağı vurğulanıb. Fransanın Müdafiə Nazirinin Ermənistanla ən yaxın zamanda silah sazişinin imzalanacağı barədə açıqlaması ciddi narahatlıq doğurur. Qərbi Azərbaycan icması hesab edir ki, Fransanın Ermənistana silah satması ilk növbədə Azərbaycana qarşı düşmənçilikdir. Bundan başqa Fransa müxtəlif beynəlxalq təşkilatlarda da Azərbaycana qarşı çirkin fəaliyyətini davam etdirir. Fransa tərəfindən Ermənistana silah verilməsi bu ölkədə revanşizmin güclənməsinə, regionda gərginliyin artmasına xidmət edir. Açıq-aşkar görünür ki, regionda sülhün bərqərar olması rəsmi Parisə heç cür sərf etmir. Fransa Cənubi Qafqaz regionuna siyasi rəqabət gətirməyə çalışır və bunun üçün Ermənistanı Azərbaycana qarşı yeni müharibəyə təhrik edir. Bu ölkə 21-ci əsrdə belə hələ də müstəmləkə təfəkküründən, şərq xristianlığına dəstək kimi irqçi yanaşmadan əl çəkə bilmir. Əminik ki, Fransa vasitəçilik səylərinə tam məğlubiyyətə uğradığı kimi, Ermənistanın silahlandırması siyasətində də uğursuzluğa düşər olacaq. Cənubi Qafqaz regionu Fransasız daha gözəl görünür. Türkiyə Müdafiə Nazirliyi Respublikanın yaranmasının 100 illiyi münasibətilə Azərbaycanda keçiriləcək Mustafa Kemal Atatürk 2023 təliminin oktyabrın 23-ü, yəni sabah başlayacağını açıqlayıb. Bununla bağlı Nazirliyin X sosial şəbəkə hesabında məlumat paylaşılıb. Türkiyə Müdafiə Nazirliyi Respublikanın yaranmasının 100 illiyi münasibəti ilə Azərbaycanda keçiriləcək Mustafa Kemal Atatürk 2023 təliminin 23 oktyabr tarixində başlayacağını açıqlayıb. Bununla bağlı Nazirliyin X sosial şəbəkəsindəki hesabında bildirilib. Türkiyə və Azərbaycan quru qoşunları arasında dostluq, əməkdaşlıq və qarşılıqlı fəaliyyətin gücləndirilməsi, bilik və təcrübə mübadiləsi məqsədi ilə həyata keçiriləcək Mustafa Kemal Atatürk 2023 təlimi və müştərək əməliyyatlar həyata keçirmə qabiliyyətinin artırılmasına 23 oktyabr tarixindən start verilir. Təlimdə xidmət göstərəcək F-16 təyyarələrimiz Azərbaycana gəlib. Nazirliyin sosial media hesabındakı açıqlamada bildirilib. Xatırladaq ki, Azərbaycanın Müdafiə Nazirliyi iki ölkənin hərbi hava qüvvələrinin Mustafa Kemal Atatürk 2023 birgə taktiki təliminə cəlb edilən aviasiya vasitələri ilə məşqlərin keçirildiyini bildirib. Oktyabrın 23-dən 25-inə qədər keçiriləcək təlimə hər iki qardaş ölkənin müxtəlif qoşun növündən xeyli sayda texnika, artilleriya və aviasiya vasitələri, eləcə də mühəndis texnikası və kiçik botlar cəlb olunub. Vətən müharibəsi təkcə torpaqlarımızın azad olunması ilə nəticələnmədi, həm də neçə-neçə igid oğulların yazdığı qəhrəmanlıq dastanlarının şahidi olduq. Sanki hər biri bugün üçün hazırlaşmışdı. İşğal altında olan torpaqlarımızın azad edilməsi üçün canından keçən belə vətən oğullarından biri də Salih Məcidzadədir.
həm idman sahasında, istir hərbi sahasında. Həmişə bayrağı üstün bilib, bayrağımızı qaldırıb, himnimizi səsləndirib, onu cənab prezidentimizlə, onu bayraq ordeni ilə tərtib eləyib, vətən uğrunda medalı ilə tərtib edilib. Bunu öndərimiz Heydər Əliyevin 100 illiyi haqqında ona medallar verilib, rayonların işğaldan azad olmağı haqqında da medallarla tərtib olunub. O hər dəfə mənlə danışanda həm də gülə-gülə danışırdı ki, deyirdi ki, ata, narahat olmayın, bu torpaqların hamısını biz qaytararıq. Bir də düşmən ayağı bu torpağa dəyməyəcək. O, hələ uşaqlıqda da, istəyir 20 yanvarda, istəyir Xocalı hadisələri, o tez-tez xatırlayırdı. Həmişə deyirdi ki, biz o qisası almalıyıq. O qisasla o alışıb yanırdı. Həm də üç dil bilirdi. Deyir, ata, bir millətə qalib gəlmək istəyirsənsə, birinci onun dilini öyrənməlisən. Şəkilləri görürsünüz, onların hamısını çəkib özü telefonda saxlamışdı. O şəhid olandan sonra bizə bu şəkilləri qoydu yadigar. Həmişə mənə deyirdi, ata, mənim xeyr duamımı ver. Tolka mənə ondan başqa heç nə səndən istəmirəm. Elə əvvəldən də mənim onun xeyr duasını vermişdi, düzdür. Hər səhər-səhər çıxanda bayrağa baxıb, onu orada hiss eləyirəm. Çünki o, bu vətən üçün, bu bayraq üçün öz canından keçdi. Mən öz canımı vətənə bayrağa həsr eləyirəm, ana. Mən o işğal alında olan torpağı mən geri almalıyam. De, uşaqlıq vaxtı onun arzusu idi. Mən əgər şəhid olsam, bil ki, məndən həmişə sən fəxr eləyəcəksən. Deyirdim, mama sənin toyu eləsin, deyirdi, yox. Ta torpaq alınmayacaq, mama, mən toy eləmərəm. Füzuli Cəbrayıl istiqamətində döyüşəndə, mən özüm Tərtər istiqamətində döyüş bölgəsində idim. Əlaqə saxladıq. Dedi, hər zaman atanı, ananın qədrini bil, qoru, özün, sən ailəlisən, özü qoru, özü ehtiyatlı ol, mənə baxma, mən xüsusi təyinatlıyam, sən qoşun növün addin başqadır, biz örgəşmişik buna, o bizi, bu bizi birimizə dərdləşdik. ...22 oktyabr həm də 44 günlük vətən müharibəsinin şəhidlərindən biri milli qəhrəman Şükür Həmidovun anım günü kimi tarifə düşüb. Qeyd edək ki, Şükür Həmidov 2016-cı il aprel döyüşlərində Lələtəpə yüksəkliyinin azad edilməsi uğrunda döyüşlərdə də böyük şücaət göstərib. Prezident İlham Əliyevin sərəncamıyla Şükür Nərimanoğlu Həmidov Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. 22 oktyabr tarixi 44 günlük vətən müharibəsinin şəhidlərindən biri milli qəhrəman Şükür Həmidovun anım günüdür. O, 1975-ci il aprelin 1-də Qubadlının Armudluq kəndindən anadan olub. Ailədə 10 uşaqdan biri olub. 1990-1993-cü illərdə Cəmşid Naxçıvansk adına hərbi liseydə təhsil alıb. Milli qəhrəman 2016-cı ilin aprel döyüşlərində Lələtəpə yüksəkliyinin azad edilməsi uğrunda döyüşlərdə böyük şücaət göstərib. Azərbaycan Prezidentinin 22 aprel 2016-cı il tarixli sərəncamı ilə Şükür Həmidov Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Vətən müharibəsində Şükür Həmidov Qubadlının bəzi kəndlərinin azad edilməsi əməliyyatlarında iştirak edib. Şükür Həmidov 22 oktyabr 2020-ci il tarixində Qubadlı rayonunun azadlığı uğrunda gedən döyüşlərdə şəhid olub. Prezident İlham Əliyevin sərəncamı ilə Şükür Həmidov vətən müharibəsindəki iştirakına görə vətən uğrunda medalı ilə təltif edilib. Ölkə başçısının sərəncamları ilə Şükür Həmidov Füzulinin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə, Qubadlının azad olunmasına görə medalları və zəfər ordeni ilə təltif edilib. Milli qəhrəmanın bir oğlu və bir qızı var. Allah rəhmət eləsin. Bugün həm də ifasıyla könüllərdə taxt quran Xudayar Yusifzadənin də anım günüdür. 3 il öncə Vətən müharibəsinin 26-cı günü Zəngilanın Ağbənd qəsəbəsi istiqamətində gedən döyüşlərdə şəhadəti ucalan hərbçimiz Bərdədə Şəhidlər xiyabanında dəfn edilib. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü.
Oktyabrın 22-si Vətən müharibəsinin şəhidi, Vətən yaxşıdır mahnısı ilə könüllərdə taxt quran Xudayar Yusifzadənin anım günüdür. Deyirlər bülbülə çəmən yaxşıdır, İnsan tülalə zar vətən yaxşıdır, Şair sorma vətən nədən yaxşıdır. Şəhidimiz 1998-ci il iyulun 15-də Bərdə şəhərində anadan olub. O, 2004-2015-ci illərdə Bərdə şəhərində Bülbül adına bir nömrəli uşaq incəsənət məktəbində təhsil alıb. Xudayar Yusifzadə 2016-2018-ci illərdə Dövlət Təhlükəsizliyi Xidmətinin en sayılı hərbi hissəsində müddətdə həqiqi hərbi xidmətdə olub. Daha sonra isə Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının sıralarında müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu olaraq xidmət edib və gizir rütbəsini alıb. 2020-ci ilin Tovuz döyüşləri zamanı General-Mayor Polad Əşimovun şəhid olmasından sonra öz istəyi ilə Bərdə rayon hərbi komissarlığına müraciət edib. Azərbaycan ordusunun sərhəd qoşunlarının giziri olan Xudayar Yusifzadə 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistanın işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycan ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı əvvəlcə Füzuli rayonunda sərhəd məntəqəsində xidmət edib. Daha sonra isə Cəbrayılın və Zəngilanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Xudayar Yusifzadə oktyabrın 22-sində Zəngilan döyüşləri zamanı Ağbənd istiqamətində şəhid olub. O, Bərdə şəhərinin Şəhidlər xiyabanında dəfn olunub. Xudayar Yusifzadə ölümündən sonra vətən uğrunda Zəngilanın azad olunmasına görə medalları və Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Bakunyusa baxırsız, İsrail ile Hamas arasında toqquşmalar devam edir. Bundan başka, Tel Aviv, Livanla sərhəddə 14 yaşayış məntəqəsini boşaltmağı planlaşdırır. Yeri gəlmişkən qeyd edək ki, İsrail müdafiə qüvvələri növbəti dəfə Dəməşq və Hələb aeroportlarına zərbələr indirib. İsrail Livanla sərhəddə 14 yaşayış məntəqəsini boşaldacaq. Bu barədə İsrail ordusundan bildirilib. Bundan əlavə, İsrail ordusu növbəti dəfə Dəməşq və Hələb aeroportlarına zərbə endirib. Bu barədə Suriya ordusu məlumat yayıb. Qeyd edilib ki, bugün səhər saat 05:25 radələrində İsrail eyni vaxtda Aralıq dənizindən və Holan təpələri istiqamətlərindən Dəməşq və Hələb beynəlxalq aeroportlarına raket zərbələri endirib. Aeroportların uçuş-eniş zolaqları sıradan çıxıb. Aeroport əməkdaşlarından biri ölüb, biri isə yaralanıb. İsrail ordusu hərbi xidmətdən azad edilən ultradindar yahudilərdən orduya səfərbər olmaq üçün çoxlu müraciətlər alır. Bu barədə İsrail Müdafiə Qüvvələrinin rəsmi nümayəndəsi Daniel Hagari deyib. Müharibə başlayandan bəri bütün İsrail cəmiyyətinin bugün yardım və dəstək üçün səfərbər olduğunu görürük. Çoxlu sayda ortodoksal yahudinin İsrail Müdafiə Qüvvələrində xidmət etmək istədiyini görürük. Bizə 2000-dən çox müraciət daxil olub. Biz xüsusi proqramları uyğunlaşdırırıq və bazar ertəsi biz İsrail Müdafiə Qüvvələrində müdafiəmizin bir hissəsi olacaq ultradindar əhali arasından könüllüləri səfərbər etməyə başlayacaq, deyə İsrail ordusunun rəsmisi bildirib. Hagari əlavə edib ki, yüz minlərlə səfərbər edilmiş ehtiyatda olan əskərlər və çağırışçılar Qəzzadakı əməliyyatın növbəti mərhələsinə hazırlaşır. Yaxın şərqdəki münaqişə və qaz kəmərlərinə qarşı təxribat ehtimalı Avropa İttifaqını çətin duruma salıb. Belə ki, İttifaq yaranan vəziyyətə görə qazın qiyməti ilə bağlı limitin müddətini uzada bilər. Artıq bunun mümkünlüyü nəzərdən keçirilir. Avropa İttifaqı qazın qiyməti ilə bağlı limitin müddətini uzada bilər. Financial Times'ın yaydığı xəbərə görə, İttifaq bu ilin fevralından tətbiq edilən limitin müddətinin uzadılmasının mümkünlüyünü nəzərdən keçirir. Buna səbəb yaxın şərqdə münaqişə və qaz kəmərlərinə qarşı təxribat ehtimalıdır. Avropa Komissiyasının İttifaq ölkələri üzrə təqdimatında qeyd edilib ki, qazın qiyməti ilə bağlı tətbiq edilən limit negativ nəticələrə səbəb olmayıb. Əksinə, 2022-ci illə müqayisədə qiymət 90% azalıb. Xatırladaq ki, Avropa İttifaqı 2023-cü ilin fevralın 15-dən qazın qiyməti ilə bağlı 1 megavat saat üçün 180 dollar, 1000 kub metr üçün 1850 avro müəyyən edib. Əgər 1 megavat saat üçün qazın qiyməti 3 gün ardıcıl 180 dollar aşarsa, 180 dollar limiti tətbiq edilir.
Ötən il may ayında Bakıda keçmiş məhkumun meyitinin öz evindən tapılması ilə bağlı bəzi təfərrüat məlum olub. Belə ki, istintaq zamanı 1986-cı il təvəllüdlü Şamil Əliyevin 1989-cu il təvəllüdlü Emil Ağayev tərəfindən qətlə yetirildiyi üzə çıxıb. Tərəflər arasında yaranan mübahisənin detallarını isə sıradakı sujetdən biləcəksiniz. 2022-ci il mayın 6-sında Bakı şəhər sakini, əvvəllər soyğunçuluq, quldurluq və dələduzluq əməllərinə görə 3 dəfə məhkum olunmuş 1986-cı il təvəllüdlü Şamil Əliyevin yaşadığı Nərmanov rayonu Atatürk prospekti ev 4B mənzul 13-də üzərində bıçaq xəsarətləri olan və çürüməyə məruz qalmış meytinin aşkar edilməsi barədə hüquq mühafizə orqanlarına məlumat daxil olub. Məlumat əsasında hadisə yerinə və meytə baxış keçirilib. Fakt üzrə Nərmanov rayon prokurorluğunda cinayət məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Keçirilmiş tədbirlər nəticəsində cinayəti törətməkdə şübhəli bilinən 1989-cu il təvəllüdlü Emil Ağayev mayın 16-sında İmişli rayonunda saxlanılaraq Bakıya gətirilib. İstintaqla müəyyən edilib ki, aprel ayında Şamil Əliyev tanışı Emil Ağayevə yaşadığı mənzili satmazdan öncə təmizlik işlərinin görülməsində ona köməklik göstərməsini xahiş edib və müqabilində mənzil satılanda ona pul verəcəyini deyib. İşi gücü və pulu olmadığından Emil bu təkliflə razılaşıb. Bu minvalla Emil hadisə baş verən günə Şamilin evində qalıb. Onun göstərişləri əsasında mağazalardan ərzaq, siqaret və s. mallar alıb. Yemək bişirib, qabları yuyub. Bir müddətdən sonra hiss edib ki, Şamil ona sanki qulluqçu kimi yanaşır. Buna narazılığını bildirəndə isə belində gəzdirdiyi bıçağın dəstəyi ilə başına vurub və deyib ki, evdə onun dedikləri icra olunmalıdır. Bundan sonra Emildə əvvəllər məhkumluq həyatı yaşamış Şamilə qarşı qorxu hissi yaranıb. Öz evinə getmək istədiyini söylədikdə tanışı bildirib ki, nə vaxt mənzili təmizləyib qurtarsa, onda da gedə bilər. Şamil evdən çıxıb getdiyi vaxtlarda qapını çöl tərəfdən bağlayıb. Ara sıra isə evə gətirdiyi tanışları ilə narkotik, psixiatrop maddələr qəbul ediblər və bu vaxt Emil onlara çay hazırlayıb. Şamilin ona qulluqçu kimi yanaşmasından, paltarlarını yuduzdurmasından, mənzilə gələn tanışlarının yanında şərəf və ləyaqətini alçaldan ifadələr işlətməsindən, hətta ona əl qaldırmasından bezərək aprelin 23-ü gecə saat 2 radələrində mənzildən xəbərsiz çıxıb getmək istəyib. Qapının açılmasını eşidən Şamil Əliyev icazəsiz çıxmağa hazırlaşdığına görə onu söyüb. Aralarında baş verən mübahisə zamanı mətbəxdə masanın üzərindən götürdüyü bıçaqla Emil Ağayev ev sahibinin bədəninin müxtəlif nahiyələrinə 6 zərbə endirib və onu öldürüb. Bundan sonra həmin bıçağı da götürərək mənzildən çıxıb və açarla qapını bağlayıb. Evin işıqlarını və televizoru söndürməyib. Həyətə düşəndə bıçağı zibil qutusuna atıb. Öz evlərinə çatdıqdan sonra baş verənləri anasına danışıb və polisə xəbər verməməsini xahiş edib. Ölkəni tərk etmək qərarına gəldiyi üçün xarici pasportunu dəyişmək istəyib. Ancaq aidiyyəti dövlət qurumunda onun ölkədən çıxışına qadağa qoyulduğunu öyrənib. Mayın 7-sində gizlənmək məqsədi ilə İmişli rayonuna gedib və orada kirayə ev tutaraq bir müddət qalıb. Mayın 16-sında isə orada polis əməkdaşları tərəfindən tutulub. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Emil Ağayev cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 9 il müddətinə azadlıqdan məhrum olunub. Və sonda Naxçıvanda Şərur şəhərində fəaliyyət göstərən ticarət mərkəzində yanğın olub. Hadisə nəticəsində bir ofis, 2 mağaza və 60 ədəd rəf yanıb. Əraziyə dövlət yanğından mühafizə hissəsinin əməkdaşları cəlb olunub. Şərurda fəaliyyət göstərən ticarət mərkəzində yanğın olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Şərur rayon dövlət yanğından mühafizə hissəsinin yanğından mühafizə bölmələri hadisə yerinə cəlb olunub. Yanğın söndürənlərin operativ müdaxiləsi sayəsində yanğın daha geniş sahəyə yayılmasına imkan verilmədən söndürülüb. Yanğın ümumi sahəsi 4800 kvadrat metr olan ticarət mərkəzində qeydə alınıb. Nəticədə bazarın 900 metr kvadrat hissəsində olan bir ofis, 2 mağaza və 60 ədəd rəf yanıb. Qalan hissələr mühafizə olunub. Hadisə yerinə 5 yanğın söndürən avtomobili cəlb olunub. Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Hadisələrindən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz və sosial media hesablarımız daim xidmətinizdədir. Saat 23-də yekun buraxılışda təkrar görüşənədək hələlik.